Davam edirik. Köçəri quşların payız miqrasiyasını nəzərə alaraq quş qripi ilə bağlı ölkəmizdə növbəti monitorinqə start verilib. Quşlardan nümunələr götürülüb. Bu barədə Dövlət Baytarlıq Xidməti məlumat yayıb. Artıq Abşeron yarımadasında və Şabran rayonunda yoxlamalar aparılıb. Təsərrüfat işçilərinə tövsiyə olunur ki, quşları mütləq qapalı şəraitdə saxlasınlar. Quş qripinin Azərbaycana köçəri quşlarla keçmə ehtimalını diqqət mərkəzində saxlayan Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Xidməti ölkə miqyasında ardıcıl monitorinqləri davam etdirir. Monitoring Dövlət Baytarlıq Xidmətinin Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin, Səhiyyə, Ekologiya və Təbii Sərvətlər Nazirliklərinin mütəxəssis və əməkdaşlarının iştirakı ilə aparılır. Artıq dünəndən bu tədbirə start verilib. Tədbir Abşeron yarımadasında həyata keçirilib. Bugün isə Şabran rayonunda, sabah isə Salyan, Ağcabədi və Lənkəran rayonlarında həyata keçirilib. Həftənin sonuna qədər köçəri quşlara görə monitoring yekunlaşmalıdır. Bilirsiniz ki, quş qripinin keçmə yollarından biri köçəri quşlar vasitəsilə gələn xəstəlikdir. Ona görə biz qabaqlayıcı tədbir olaraq bu tədbirləri həyata keçirdik. Qurum rəsmisi bildirdi ki, monitorinq aparılan müddətdə quşçuluq və şəxsi təsərrüfatlardan da nümunələr götürülür. Bu dövrdə yəni tövsiyə olunur ki, yəni ayrı-ayrı quşçuluq təsərrüfatları, vətəndaşlar bu dövrdə quşları mütləq qapalı şəraitdə saxlasınlar ki, gələn köçəri quşlarla kontaktı baş verməsin. Ona görə də biz əvvəlcədən bunları xəbərdarlıq edirik. Quş qripinə qarşı yoxlama olub, bəli, yoxlayıblar, doktorlar gəlirlər, baxırlar, görürlər, necədir, necədir yox. Ölkə ərazisində köçəri və ev quşları arasında monitoring zamanı götürüləcək qan və patoloji materiallar Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun Milli İstinad Laboratoriyasında müayinə olunacaq və nəticələr ictimaiyyət üçün açıqlanacaq. Dövlət Baytarlıq Xidməti bildirir ki, hazırda quş qripi və digər yoluxucu xəstəliklərə görə ölkəmizə vəziyyət sabitdir.